Artıq ilk seriyası tamaşaçılara təqdim olunan Kösəm Sultan serialı böyük maraqla qarşılanıb. Bu uğura biganə qalmayan türkiyəli klasik musiqiçilər flashmob təşkil edərək Kösəm simfoniyasını ifa ediblər. Türkiyənin İstiqlal küçəsində təşkil olunan qeyri-adi flashmob müsbət rəylər alıb. Gözlənilmədən bir araya gələn orkestr üzvləri nümayiş etdirdikləri bu ifaları ilə diqqətləri öz üzərlərinə çəkməyi bacarıb.